qeyd etdim ki, bu ildə Masallı rayonunda təxminən 150 hektara yaxın çəltik əkilmişdir. Artıq sentyabrın əvvəlindən başlayaraq çəltik biçininə start verilmişdir. Hazırda gördüyünüz kimi ərazimizdə çəltik biçini çox məhsuldar həyata keçirilir. İki kombaynımız var, çəltik kombaynımız var. Onlar da bugün rayonun əksər kəndlərində biçini təşkil ediblər. Bu günləri rayonumuzun Tüklə kəndində biçini həyata keçirirlər. Bundan başqa şəxsi kombaynlar da vardır ki, onlar da biçinə bizə yardımcı olurlar. Digər kəndlərdə fəaliyyət göstərirlər. Agroservis, daha bol məhsul üçün sizinlə.